Prezident İlham Əliyevin diqqəti və tapşırığı ilə ölkəmizdə sosial layihələrin icrası diqqət mərkəzindədir. Bütün bayramlarda və əlamətdar günlərdə az təminatlı, şəhid, qazi və digər həssas qruplardan olan ailələrə sovqat və yardımlar təqdim olunur. Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyası tərəfindən Novruz bayramı ərəfəsində digər bölgələrlə yanaşı, Naxçıvanda da yaşayan 1250 az təminatlı ailə üçün ərzaq bağlamalarından ibarət yardım təşkil olunub. Naxçıvan Muxtar Respublikasında Azərbaycan Respublikası Prezidentinin səlahiyyətli nümayəndə Fuad Nəcəfliyə məlumat verilib ki, Naxçıvan şəhərində və Muxtar Respublikanın rayonlarında yaşayan az təminatlı, o cümlədən şəhid və qazi ailələri üçün gətirilmiş bayram sovqatları müxtəlif zəruri ərzaq məhsullarından ibarətdir. Azərbaycan Həmkar İttifaq Konfederasiyası 2020-ci ildən bu üzə hər il bütün bayramlarda Azərbaycanın bütün güşələrinə, o cümlədən Bakı şəhərində 76 şəhər və rayonlara ərzaq yardımları göstərilir. Və bu günə qədər Bakıda 140 min ədəd ailələrə ərzaq yardımları göstərilib. O cümlədən də biz Naxçıvan Həmkarlar Təşkilatını yaddan çıxartmırıq və bütün 2021-ci ildən bu günə qədər burada da 6 mindən çox adama ərzaq yardımları göstərilib. Və bütün bayramlarda mən söz vermişəm ki, Bakıda hansı tədbirlər keçirilsə, Bakıda insanlara yardımlar göstərirsə, demək Naxçıvana da bu yardımlar göstərilməlidir. O cümlədən mən sizə nəzərə çatdırım ki, Naxçıvandan şəhid ailələrin, vətən müharibəsində şəhid olan bizim qardaşlarımızın, balalarımızın balaları himayəyə götürüb. Onlar 18 yaşına çatana qədər Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyası tərəfindən pul vəsaiti yardım edilir. Əgər onların uşaqları institutə daxil olacaqsa, demək bu maddi yardımlar davam edəcək. Və Naxçıvanda mən sizə deyim, 14 şəhidin 30 uşağı himayədədir və onlara mütəmadi olaraq vaxtı-vaxtında pul vəsaitləri götürür. Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyası şəhid və qazi ailələrinin problemlərinin həlli məqsədi ilə yaşat fonduna da vəsait köçürmələrini davam etdirir. Nəzərə çatdırım ki, Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyası yaşat fonduna milyonlarla vəsait köçürülüb. Yəni orada da qazilərin müalicəsi ilə bağlı biz bundan əlavə memorandum imzaladıq. Bu vəsaitdən əlavə hər kvartal biz vəsait köçürürük ki, onların demək qazilərin müraciət edəndə yaşat fonduna onların problemlərini həll edə bilsinlər. Bundan əlavə həmkarlar təşkilatı da birbaşa bizə müraciət edən şəhid ailələrinə, qazilərə demək həmin maddi yardımlar, həm onların istirahəti ilə bağlı yollaşlar. Səttar Mehbaliyev bildirdi ki, Naxçıvanda şəhid və qazi ailələrinin özünün məşğulluğunun təmin olunması məqsədi ilə 150 min manat vəsait ayrılıb. Qazilərin, şəhid ailələrin özünə məşğulluğuna bağlı, demək Naxçıvana biz 150 min manat Əmək Nazirinə vəsait köçürdük və bu vəsait hesabına onlar vəsaitlər alıb buradakı insanlara paylayıblar. İkinci bir məsələ, 500 min manatlıq Əmək Nazirinə biz vəsait ödədik. Bu vəsaitlərdə qazilərin, şəhid ailələrinin özünə məşğulluğun təmin olunması üçün demək onlara vəsaitlər, alətlər alınıb, paylanılıbdır. Ondan başqa 150 min vəsait biz ayırdıq kiçik sahibkarlar dəstək fonduna. Onlarla memorandum imzaladıq və burada da bir daha yenə də qazilərin, şəhid ailələrinin özünün məşğulluğuna bağlı demək vəsaitlər alıb, onlara paylanılıbdır. Naxçıvan Həmkarlar Təşkilatı da burada imkanları daxilində demək onlara müraciət edən insanlara və ya digər şəkildə yardımlar göstərir. Və bilirik ki, Naxçıvan blokada şəraitindədir. Mən düşünürəm ki, imkanlı təşkilatlar elə bizim özümüzdə Naxçıvana həmişə dəstək göstərməli, köməkli göstərməli. Və mən fürsətdən istifadə edib bütün Naxçıvanların bayramını təbrik edirəm, can sağlığı arzu edirəm. Allahdan sosial rifah arzu edirəm ki, hamı yaxşı yaşasın, heç kəsin işinə ehtiyacı olmasın. Sovqatlardan ibarət 5 avtomobil təyinatı üzrə ünvanlara yola salınıb.